Apostol kilsəsinin Tavuş yeparxiyasının rəhbəri Baqrat Qalstanyan artıq episentri Tavuş olan etirazların siması halına gəlib desək yanılmarıq. Onun aksiyalarda bir vəzifəsi var. O da dindən istifadə edərək erməniləri delimitasiyaya qarşı meydana toplamaqdır. Baqratın əsas gücünü kilsədən aldığı danılmaz faktdır. Lakin ona dini qurumla yanaşı siyasi məsləhətlər verəcək qüvvələr də lazımdır. Artıq iki gündə Ermənistan mətbuatında bu boşluğu köçəryanların doldurduğu istiqamətində yazılar dərc olunur. İddialara görə 2-ci Qaragenlə İrəvanda məsləhətləşmələr aparan Tavuş yeparxiyası elə həmən gün Robert Köçəryanla da görüşüb. Yəni, kütləvi informasiya vasitələri bir növ Köçəryanın ölkədəki etirazların arxasında dayanan əsas qüvvə olduğunu bildirir. Görüşdə Köçəryanın hələ də özünün şəxsən küçə mübarizəsinə qatılmağı məqsədə uyğun hesab etmədiyini və indi kilsə xadimlərinin xalqa yol göstərməli olduğunu dediyi vurgulanır. Yalnız hərəkatın güclənən kimi Köçəryanın özünün də hərəkata qoşulacağı və təşəbbüsü öz üzərinə götürəcəyi istisna edilmir. İndi də məlum olur ki, həmin kilsənin rəhbərini birbaşa Qocalı qatili olan Köçəryan klanı və birbaşa Köçəryan özü dəstək verir. İndi onların düşüncələri budur ki, ixtişaşları paytaxt İrəvana daşısınlar. Hətta dünən İrəvanın küçələrində də, sosial şəbəkələrdə də siz gördünüz, Ermənistan müxalifəti oradakı o lövhələrdə Azərbaycan toponimlərinin adlarını yazmağa başlayıblar. Bütün sadalananlara rəğmən Ermənistanın 2-ci prezidenti Robert Köçəryanın ofisi onun Baqrat Qalstanyanla görüşü barədə məlumatı təkzib edib. Ofis sözügedən məsələyə bu hakimiyyətin növbəti saxtakarlığıdır deyə şərh verib. Amma bu açıqlamanın özü etirazlarda müxalifətin birbaşa olaraq da Köçəryanların əlinin olduğunu sübut edir. Çünki proseslər Robertin hər fürsətdə iqtidarı xalqın gözündə günahkar elan etmək istədiyini göstərir. Belə bir istiqamət tutan müxalif qüvvənin Paşinyanı devirməyə hesablanan aksiyalardan kənarda qalması qeyri-realdır. Ekspertlər Robert Köçəryanın arxa fonda gedişatı izlədiyini, lazımi yerdə hərəkətə keçmə planının olduğunu deyirlər. Yəni, o, hakimiyyətə özünün, başqa variantda isə oğlunun gəlməsini təmin etmək üçün aktiv işlər görür və bu yöndə hazırda hakimiyyətə qarşı əsas gücü olan kilsədən bəhrələnir. Tavuş bölgəsindəki o kilsə təmsilçisinin də Köçəryanla görüşü barədə məlumata gəldikdə, məncə bu həqiqətə uyğundur. Bildiyim qədər əvvəl onlar onu etiraf etdilər, sonra Köçəryanın ofisi bunu təkzib etdi. Əslində, bunu göstərir ki, Köçəryanın üzərində cinayət işi var. Zaten o proseslərdə çox da görünmək istəmir. Çünki imici də mənfidir. Onun olduğu prosesləri insanlar o qədər də rahatsızlıqla qoşulmurlar. Görünən odur ki, kilsə ölkə daxilində xaos yaradır. Erməni diasporu isə bunu maliyyələşdirir. Köçəryanlarsa bu vəziyyəti öz xeyirlərinə istifadə etməyə çalışırlar. Daşnak Sütun partiyasının da prosesə birbaşa müdaxiləsinin olduğu danılmaz faktdır. Lakin səylərə baxmayaraq, Ermənistanın yerli əhalisi Qarabağ klanını hakimiyyətdə görmək istəmir. Analitiklər Paşinyan hakimiyyətindən də narazı olan xalqın iki seçim arasında qalsa Paşinyanı seçəcəyini ehtimal edirlər.